xeyir. Sizi Qəbələdən salamlayırıq. Bizi daimi izləyənlər bilirlər ki, biz artıq Qəbələdə olmuşuq və elə o buraxılışımızda da qeyd eləmişdik ki, Qəbələnin gözəlliyini bir neçə dəqiqəyə sığdırmaq olmaz. Ona görə yolumuz bir də Qəbələdən düşəcək. Bəli, bu gün məhz o gündür. Biz bu gün də yolumuzu Qəbələdən salmışıq. Bu dəfə sizinlə Tufandağı kəşf eləyəcəyik. Düşündük ki, qış mövsümüdür. Qəbələ də Azərbaycanın turizm mərkəzlərindən sayılır. Eləcə də burada qış turizmi çox sürətlə inkişaf eləyir. Deyəsən, çox danışdım. Başlayaq. Bəli, bu gün sizinlə qış turizm mərkəzi olan Tufandağı kəşf eləyəcəyik. Qış mövsümündə soyuq aydan zövq almaq istəyənlər üçün Tufandağ ən ideal məkanlardan biridir. Burada müxtəlif əyləncə vasitələri ilə sözün əsl mənasında soyuğun dadını çıxara bilərsiniz. Elə mən də ilk olaraq əyləncəyə xizək sürməklə başladım. Biz başladıq. Normalda mən düz yolumla gəzəndə çətinlik çəkirəm. İndi bilmirəm bugün Qəbələnin bu qarlı yamaclarında necə xizək sürəcəm, amma mən bugün tək olmayacağım, mənə xizək müəllimi Xəyyam kömək eləyəcək. Başladıq. Mən hələ ki öyrənmək mərhələsindəyəm deyə tək ayağımla sürməyi öyrənəcəm, amma Xəyyam müəllim mənə söz verib ki, düz bir saatda mən bu slopu enəcəm. Ancaq qabaqda olmalıdır. Bütün sürərkən belə olacaq, düzdür? Bu qayda, həmin qaydadır. Ancaq bir xizəkdə, hələ ki bir xizəkdə. Balıçkalar həmişə bura qoyulsun, yəni qabağa vurmalıdır. Aha. Əvvəl başlayanda sözünüzü çox qorxurdum, amma çalışırdım ki, bunu bir o qədər də üzə verməyim. Bir növ özümə sığışdırmırdım bunu. Amma həqiqətən də gözlədiyimdən qat-qat çox asandır. Əvvəldə demişdim ki, mənə bir saat lazımdır bunu öyrənməyə. Amma artıq yarım saat tamamdır və mən bu yamacı özüm tək düşə bilirəm. Mən bu işin öhdəsindən nə qədər yaxşı gəldim, hər halda bunu müəllimim Xəyyam daha yaxşı bilir, amma mən kifayət qədər zövq aldım və adrenalin yaşadım.